Hər vaxtınız xeyir olsun. Əziz və hörmətli izləyicilər, hamınızı salamlayıram. Dəyərli qardaşlar, əziz böyük ailəmiz, əziz Azərbaycanın xeyirxah insanları. Bu günə olan ikinci video çəkilişimizi çəkirik. Çəkilişimiz Beyləqan rayonunun Qəhrəmanlar qəsəbəsində Şuşamızın, Qarabağımızın azadlığı uğrunda qəhrəmancasına şəhid olmuş şəhid Toğrul qardaşın ünvanında. Bu ünvan bütün bizim tamaşaçılarımıza, xeyriyyəçi insanlarımıza çox yaxın bir ünvandır. O ünvan ki, biz burada böyük ailə olaraq başda bizim çox dəyərli, qiymətli qardaşımız, irmaçlı qardaşımız olmaqla hər birimiz əl-ələ verib qısa bir müddət ərzində biz bu evdə, bu həyətdə şəhidimizin adına layiq gözəl bir mənzil tikintisi həyata keçirtdik. Mənzilimiz tikilərkən çox yerlərdən, çox bölgələrdən yardımlar oldu bizim bu işimizə. Yardım edən qardaşlardan biri də ən böyük yardımçısı olan dostlarımızdan, qardaşlarımızdan biri də bizim Gəncəli Ramil qardaşımız oldu. O qardaş ki, adını hər zaman ürəkli qardaş deyib göndərdiyi yardımları, ürəkli qardaşımız bu qədər yardımlar etdi, deyirdik. Bugün məhz o ürəkli qardaş, o dəyərli qardaş ailəsi ilə birgə gəlib şəhid atamızı, şəhid anamızı ziyarət etməyə, şəhid atamızın, anamızın əlindən öpməyə. Var olsun, həqiqətən var olsun şəhidlərə, şəhid valideynlərinə dəyər qiymət verən Azərbaycan oğulları. Allah başlarını hər bir zaman uca etsin. Habil ata, xoş gördük sizi. Necəsiniz, gözəl insan? Siz də xoş gəlmişsiniz. Mən burdan ilk növbədə böyük ailəmizi salamlayıram. Sağ olsunlar ki, bugünkü günü bizə yaşatdılar. Eşim, başda sən olmaqdır. Sağ ol, Allah köməyin olsun. Allah sənin atana rəhmət eləsin. Onun yeri cənnətdir. Cənnət də olacaq. Nə deyirəm, xoş gəlmişsin bir daha. Çox buyur, keçək içəri. Çox sağ ol. İçəridə söhbət edərik. İnşallah, içəridə söhbət edərik. İndi mən, hörmətli izlədilər, elə kameramı söndürmədən, bax, şəhidimizin adına ucalan, tikilən, bax, bu gözəl, möhtəşəm evimizi hansı gözəllikdə tikib təhvil verdiyimizi sizlərə göstərəcək. Çünki bu evimizi bir ildən artıq müddətdir ki, tikib təhvil vermişik. Bu il ərzində çox sayılı tamaşaçılarımız var. Elə onsuz da çox sayılı tamaşaçılarımız, elə bütün tamaşaçılarımız, başda ağsaqqallarımız, ağbirçəklərimiz, hər biri neçə aylardır ki, bax, bu çəkilişin səbirsizliklə gözləyirdi. Məhz bu gün onlar üçün bu çəkilişi çəkirəm, göstərəm. Bəli, əzizlərim, gözəl qardaşlarımız, hər bir evdə olduğu kimi bu evdə də biz bizim çipolit oğlumuzu görürük. Əssəlam əleyküm sənin qadanı erşən baba deyim, erşən əmi alsın. Nə təşkil ürəyim? Qazan, nə təşkil boşluyum? Kim o çiriyim? Bəli, hörmətli izləyicilər, evimiz hər bir evdə olduğu kimi gözəl, möhtəşəm, möhtəbəl, həqiqətən gözəl evimizdir, evimizin mətbəqidir. Çox gözəl dizaynlə evimiz tikilib, könül anamızın ixtiyarına verilib. Evimizin, hörmətli izlədilər, soyducuna qədər, paltar yuanına qədər böyük ailə tərəfdən alınıb. Məsələ, bax, evimizin qapıları bugün bu evi ziyarət edən Ramil qardaşımız tərəfindən alınıb və s. Yəni, bunu adlar çəkməklə qurtarası deyil, sadəcə olaraq demək istəyirdim odur ki, bax, bu gördüyünüz gözəl evimiz məhz vətənimizin azadlığı uğrunda Şuşamızı əli ilə, dişi ilə, dırnağı ilə qarış-qarış çıxıb düşmənləri boynu sındıra bax bu igid qəhrəmanımız. Allah rəhmət eləsin cəmi şəhidlərimizə. Şönül anamız, necəsiniz, ürəyinə qurban olun? Mən sizin ürəyinizə qurban olmayacağım. Allah söz tapıram, ne deməyəm, valla. Niyə söz tapıram? Səhərə kimi mən yatmamışam. Niyə yatmamışam? Yolunuzu gözləməkdə. Can, Allah ömür versin, şönül ana.
Allah sizə can sağlığı versin. Allah'ın keç olsun qonaqlar. Keç, bibi can, boşuna dönərəm. Siz deyirsən, çəkmə qoy, gəlin, yəsin, onların görürsən. İnşallah. Ergin ustamızın əlişləri də burada yüksək səviyyədədir, əziz dostlar. Allah həmişə var eləsin. Toğrul bir cür danışır, danışa bilmir. Ədəb-ədəb eləyir. Deyirəm ki, bu danışanda bunu çəkin atın o Kitay qrupuna. Deyin ki, sizə salam yollayır. Elə onların dilində danışır. Allah hamısını buyursun. Çəkmişik, onu da götürmüşəm ki. Güya atam, deyirəm, İlşan var. Burada İlşana göstərəm ki, bunu at o Kitay qrupuna. Çönür bir, Məhtanət bazı bəh-bəh taşırıb. Çönür bacıma məndən xüsusi salam çatdır. Çox sağ olsun, hamısını ürəyəm qurban. Yaddaşım da elə qalmayıb, ay çıbaq. Hələ bir fikirdən ölürəm, əyğimin dərdi də mənə laf alıb ki, kəsə söyləyəcəm. Allah hamısını qorusun. Heç inanmazdım ki, belə bir ev tikiləcək, oturacam içində. Ay tovar, ot, bax bu məhərrəmli, özə böyüncə cümə axşamıdır. Bax bu üst doldan nə gəlirsə, nətər deyim, o şəhidimin puludur da. Yeyib içiriksə, bütün bu oğlanlara, o ürəyə qurban, qadan alım səni. Zülfüqar qardaş başda olmaqla hamısını öpürəm. Hamısını bağrıma basıram. Demişəm, anam da, bacım da, qardaşım da, anam bacım Mətanətdir, Elya bacıdır, nəm adını çatdırıb deyə bilmədiklərimdir, qardaşlarım da bunlardır. Hər birimizin borcumuzdur. Bacım da borcuydu, bizim də borcumuzdur ki, siz vətən üçün qəhrəmanlı oğul qurban vermişsiniz, hər birimizdə. Doğru, 19 yaşında getdi əskəri, 18 ilə bir ki, məktəbi... İmtihan verəcəkdi deyim, Bədən Tərbiyyə Akademiyasını imtihan verirdi, o bir il geç getdi da əsgəri yəni. O uşaq elə bir ki, bizə dərs keçirdi. Deyirdim, bu belədi, o belədi, deyirdim, o pisliyindən qalmır elə, sən niyə yaxşılığından qalırsan ki? Sən çalış həmişə yaxşılığına. O uşaq elə bir ki, bizə dərs keçirdi və həmən uşaqdır ki, yalıma düşəndə pis olmam, şüya əli ilə dırmaşanlardandır, o paltarın üstündə nələr yox idi. Şuşa alınan gün, cəmaat evində Zəfər bayramı ilə oğlum zəng elədi ki, böyük oğlum da Xocavənd xəstəxanasında yatırdı. Zəng elədi gecə saat 3-də ki, mama müharibə qutarıb. Elə sevindim ki, səhər açılan da o bir oğlumun xəbərini aldı. Ağcabədi xəstəxanasında. Yəni, heylə bir uşaq olubdur. Mən bu qovuma, orada yaşayanların da səbəbkarı mənim kimi uşaq, nətər deyim, toğru kimi uşaqlardır. Nə yaşı var idi ki, onun mavi vətənpərvər dərsi keçirdi. Deyirdim, toğru, biraz gec, axırda qalıya gec gec. Deyirim, amma vətən bizi yetişdirib bu illərə yolluq, mahin ilə onu qoyurdu. Qartalımın bir qanadı yaralıdır, biz onu almağa gedirik. O günümdə də, nə bilim, bu ev yananda da, dedim, toğrunun hər şeyə getdi, da heç nəyə qalmadı, heç nəyə. Yenə də mən... Bu oğlanlardan dəstək aldım, dəstək gördüm. Bəli, bəli, bəli. Qardaşım da, əmim də, atam da hamısı onlar. Mərd oğulları var olsun hər biri. Bu gün də gəlir, ziyarət edirlər. Bu lah belə, nə bilim, həqiqətən, yəni Ramil qardaşımızın həmişə biz hünərini görmüşük, həmişə ürəyini. Telefonda məndən danışdın canlı. Dedin ki, heç fikir eləmə, yaxşı olacaq. Bəli, Ramil, o qardaş ki, bir gündə burada, bir gündə bir canlımıza 2000 manatı bir dəfələ göndərəm. Allah əvəzini versin. Allah min əvəzini versin. Balalarından görəsən səndə. Valla, bizim kimlərə nətər deyim, duası bəstisi. Əlbəttə ki, Ramil qardaşımız nə edib Allah qafında, sabab üçün onu edibdi. Amin Allah. Görsən, büyük günü burada çəkilişə, səsinin belə düşməsini istəmir. Həmişə biz. Həmişə, deyirdi qardaş, bunu kimin adından, yaz da kimin adından, öz adından, Əmirxan əmin adından yaz. Qoparmışıq Peyğəmbərə evə yığışanda, yığışdıq, yığışdıq deyəndə yorğan sərdik yatdıq da, kravasat gəlməmişdi onda. Getdik Peyğəmbərdə qurban kəsdik, sizin kimi oğulların, nətər deyim, yolunda, Allah saxlasın deyidim, Allah qorusun. Allah qəlbəsin. Valla, neynəsə yazdı. Sizin elədiklərinizin qarşısında neynəsə yazdım. Allah can sağlığı versin, Allah səbir versin, gözüm versin inşallah. Yerdə qalan balandan, nəvələrindən inşallah gözü doyunca yaşayasın. Həqiqətən sizin xətriniz
bizim üçün, hamımız üçün əzizdir. Hər birimiz üçün, hər birimiz üçün. Allah. Özdə biz heylə adam deyirik, yəni bu səhhətimdən bağlıdır. Bu yoxsa Quranam da olsun, bir yerdən qalmaram. Nə olsa gələrəm, can atıram ki, gedəm o kəhli xalandı evinə. Amma ki, qalmışam belə. Günə çıxmaq olmaz, əsəbləşmək olmaz. Heç kim, heç birimiz, heç birimiz sizdən eşit olmur. Kaş dediyin kimi ola, səhhətin imkan verir. Özümüz gələk səni hər bir evə aparaq. Allah şəfa versin, inşallah. Ürəyiniz istədiyi kimi hər bir yerdə olasınız. Siz bu ev fikirənlərin belə deyək də böyüyüsünüz. Yaşlı xanımların içərisində ən böyüyü sizsiniz, həm də şəhid anasısınız. Sağ olun, çox sağ olun. Qadanalara, fikir eləmə, hər şey gözəl olar. Hörmətli sizə, biz hal-hazırda Şəhid Toğrul adına verilmiş küçədə, həm də Şəhid Toğrul adına bulaqdayıq. Ha, bura, bunu kim salıbdır bu abidəni? Özüm eləmişəm. Hə, öz şəxsi hesabına. Öz şəxsi, Toğrulun öz pulu ilə. Küçədə Toğrulun adına. Küçədə Toğrulun adına. Bax, buraları da özüm bax salmışam buranı. Bu ağaçları, gül, çiçəyi, hamısını özüm eləmişəm. Asfaltı da sizə görə çəkdirdim. Asfaltı da xahiş elədim. Sağ olsunlar. Çəkdirdim. Günüm burada keçir, dayı keçir. Hər axşam buradayım. Təsərli yerindir, hə? Hə, gəlirəm burada məhlənin uşaqları ilə. Gündə burada, hamıma burada Habil baba deyir. Habil baba, Habil baba. Allah bir şey etkəndə. Nə olmalı? Bağlama, su atsın. Şuşa yoluna girək. Bura qoyarlar. Hə, xeylə niyə qoymurlar? Posta qədər qoyurlar, amir. Ha, gəlir. Hələ sağa gir bu Şuşa yoluna. Ağaç, oğlu baxıram. Yox, yer var. Yer o problem yox. Yəni, iş adamları gedib gəlir. Hə, boşlayacaq. Yenə də yürəyə mi qadın olur? Narqatı. Hə. Bunlar Hüseyin Bekdi, ona görə. Yəni, kamera nizamlı deyil. Hmm. Burada bilirsiniz, hörmətli dədə Şəhid Toğrulun ev müzeyidir. Qəhrəmanlarımız şəkilləri. Dediniz buranı Heydər Əli Fondundan. Bəli. Sağ olsun. Şeyhin Çağının təşəbbüsü ilə Heydər Əli Fondundan gəldilər. Güşəni yığdılar. 20 dənə şəkil çıxartmışdı. Bu hissədə Elgin ustamız, Allah canını sağ versin. Böyük ailəmizin dəstəyi ilə bu güşəndə Elgin yığmışdı. O vaxt ev tikiləndə. Sağ olsun, Allah köməkləri olsun.
Bu otağı bizə yəni demək. Böyük ailəmiz. İnanılmaz bir şeydir ki, belə bir yerə olacaq evimiz. Toğrulun ad günü idi. Dekabrın 29-unda 24 yaşı tamam oldu. Onda gəldilər Heydər Əliyev fondundan. Bu evi düzəltdilər, verdilər. Deyirdim, ad günü nəyə keçirdim. Toğrulun heç nəyə yoxdur. Yenə sağ olsunlar, şəkillərimi böyütdülər. Ad gününü keçirmək üçün 500 manat pul verdilər. Sağ olsunlar. Hamısından razıyam. Dünya durduqca böyük ailəmizi qorusun Allah. Bugünkü gündən istəmişəm. Gecə də, gündüz də sizə dua edirəm. Mənim belə ürəyimsiz, hamıyız, canımsız. Allah sizləri var eləsin. Sizə görə yaşadım məndə. Valla, yoxsa heç... Başka Elşan olmaq. Əlbəttə ki, Allah Elşanın da iki balasını gözünə çıraq eləsin. Allah anasını saxlasın. O gözəl ananı başının üstünə kəmiləməsin Elşan. Çox sağ olun. Kubok deyirdin, hamdələm. Hə, bax, bu son zəhdə Elşan. O kuboku vermişdilər ona. Evimiz yanından sonra bizim Rizvan müəllim var. Dedim, mən bu məktəbdə saxlayamaram. Yətdi Toğrulun evimiz oynadı. Bunu o vaxt ona vermişdik. İdman üzrə. Hə, yəni yaxşı futbol oynayırdı o, idmansıydı. İdmansıydı ki, xüsusi təyinatda getdi qulluq elədi. Həm də sinif nümayəndəsi. Sinif nümayəndəsi. Yaxşı oxuyurdu, yaxşı oxuyurdu. Kapitan komandayı. Nə bilməyik. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə can sağ olun. Allah böyük ailəmizi qorusun. Yaxşı ki, onlar var idi. Yəni, onlar olmasaydı, bu ev başa gəlməyəcəkdi. Hiç inanmazdım da. Yox. Böyük ailəmiz olmasaydı, bu ev hala gəlməyəcəkdi. Allah onların hər birini qorusun. Başlayırsan, sən olmaqla. Sağ ol ki, sən bu qapıya gəldin. Bizi burada izlətdin. Hələf ki, günlər burada yoxdur. Günlər deyirdim, o Elşənəmi gələndə ona deyəcəm ki, sən sayəndə... Günlər balahanın işbəyəcə... Batısının yanında... Batısı gəlmişdi, bura onunla getdi. Ayın 5-də 16 günü. Ad günüdür, onda gələcək. Ayın 5-də 16 günü təbrik edəsin. Heç vaxt da keçirtməmişəm, amma indi deymişəm ki, bir tort da olsa alıb. İnşallah. Kəsəcəm günü. Allah. Bu da hələ, rayonlarda... Döyüşü üçün rayonları medal aldı. Bunun medalları yanmışdı. Bir dənə bunu tapdıq Füzuli uğrunda gedəni. Deyirəm ki, nazirlikdən dedilər ki, ikinci dəfə medal olmur da. Vəsiqəni verdik. Əsas da vəsiqədə deyir. Medalları deyir, sucayətə görə Füzuli, Xocavənd, Şam azadlığı uğrunda, vətən uğrunda. Bir də orden. Üçüncü dərəcəli vətənə xidmətənə görə ordenini o ev yanından sonra verilmişdi. Bu qəpik də o vaxt onun cibindən gəlmiş. Cibində tapmışdıq 20 qəpik torun. Ona bacısı belə düzəltdi. Nə bilməyəm. Hər balıyənə də belə şərəfli övlad qismət olmaq. Bu da onun komandiri deyil. Vətən qəhrəmanıdır bu. Polkovnik leytenant Anar Əliyev. Şəhiddir. Bu da şəhid olub. Toğrulun komandiri olub. İlk komandiri bu olubdur. Bu da şəhid olubdur. O da üç dost, üçü də şəhiddir. Toğrul. Öyləmi sən olub? Onlar da üçü də öz kəndimizdəndir. Görsən, qol boyun o vaxt çəkdirib, üçü də şəhid oldu. Əsgər yoxdur. Bu antiterror şeyində oldu. Üçü də eyni. Üç dost, üçü də şəhid oldu. Allah hamısına səhəmət eləsin, valideynlərinə səbir versin. Allah bir də bu müsibəti göstərməsin. Bundan bir əmin amanlıq sülh olsun. Elə yer fürsətdən istifadə edib, iki gün bundan qabaq Laçında. Sudan, kütlü suda boğulan. Hərbiçilərimizə də Allah qəni-qəni rəhmət eləsin, ruhları şad olsun, Allah valideynlərinə səbir versin inşallah. Allah millətimizi var eləsin, həqiqətən könül ana havilata çox gözəl şey gedir ki, bir təsəllü oldu əzizlərim, yəni bir şəhid ailəsi üçün böyük bir təsəllü oldu. Bir var ki, evin olmaya, ev tikəsən, bir də var, evin ola, o ev yana, kül ola, onu bax gəlib, həl-ələ verib, qısa zaman ərzində millətimiz
tikib, bax bu evi başa çatdırdı. Başda hər zaman qeyd etdiyim kimi 20 açdığı qardaşımız olmaqla digər qardaşlarımız, əmilərimiz, bacılarımız, hər biri böyük əməyi sayəsində biz bu işin öhdəsindən gəldik. Bu ev tikilərkən başımıza başqa işlər də gəldi, amma yenə də komandamız irəli, ancaq və ancaq irəli deyib bu şərəfli işi arxasından qaçmayaraq başa çatdırdıq. Bax, bugün biz bu qapıya gəldik, gəlib gördüyümüz işlə qürur duyuruq, fəxr edirik. Yəni, vaxtı ikən biz də o bizə qarşı baş vermiş qara yaxmada bu işdən geri dönmüş olsaydıq, hörmətli izləyicilər, geri çəkilsəydik, bugün bu evdə bəlkəm də tikilib başa çatmaz idi. Amma hər bir çətinliyə, hər bir təhqirə dözdük, dözüm gətirdik. Bugün şükür Allaha. Ailə özü hər şeyi gözəl şəkildə sizlərə çatdırır. Hörmətli izləyicilər, video çəkilişimizi yekunlaşdırırıq. Allah sizlərin hər birindən razı qalsın. Allah bütün dünyadan köçənlərinizə qəni-qəni rəhmət eləsin. Sonda hamınızdan xahiş edirəm ki, Firdunəmimizin evinin tikintisinə öz yardım əlinizi əsirgəməyin. Borcumuz dünənki hesabatda qeyd etdiyim kifayət qədər böyük borcdur. 4000 manata yaxın borcdur. Hər birinizdən xahiş edirəm, yardımcı olun, dəstək olun ki, borcu bağlayaq. Elgün Ustaya aparat alınması üçün hələlik olaraq 4 nəfər yardım göndərib. Sabahki çəkilişimizdə səsləndirəcəm elə Kəhli xalanın, Firdun əminin həyətindən. Hamınızdan xahiş edirəm, o ailənin evinə dəstək olun. Çünki o ailədən də 2 nəfər vətənimiz uğrunda döyüşdə olubdular, xidmətdə olubdular. İnşallah ki, onları da bax, evlərini tikib başa çatdırarıq, onlar da sevinərlər, yazıqdılar, bədbaxtdılar, and olsun Allaha, zulüm çəkiblər, zulüm görüblər, bunu hər biriniz görmüşsünüz, hər biriniz bunu izləmişsiniz. Əgər izləməyənlər olubsa, kimdən söhbət edirəm, elə bu videonun sonunda 14 dəqiqəlik video kadr izləsəniz, biləcəksiniz, görəcəksiniz ki, söhbət məhz kimdən gedir. Sağ olun, əzizlərim, var olun. Allah başınızı həmişə uca etsin, inşallah. Yəni, elə bir yerdə tikilmişsiniz, elə bir yerdə yuva salmışsınız ki, hər tərəf böyükkən kolundan ibarət. Çəksən Allah ətrafını tutun. Hər tərəf böyükkən kolu. Sanki elə bir Çinqula meşəsində bir dənə bir adam. Allah hamd olsun. Yolu yox, irizi yox. Gəlirsən də, baxırsan da, ürəyin ağlayır, qəlbin sızıldayır. Valla baca, mən neyinim, basısı qalım, Allah qalım, çarəsiz vəziyyət, amma içim qan ağlayır. 10 gündən, 20 gündən sonra burada ilanların nə hökum oynadığını gözümün önünə gətirirəm. İlan dolu. Üstünüzdən o izəyə keçəcək, bu izəyə keçəcək. Balalıyır, çəri tökülür ilan. Balalıyır evin içinə. El olub burada qonşu var, ağdamlıdır. O gəlib ilanın balasını, özünü öldürür, lafıqqa ilə. Hər tərəf ilan. Buralarda bu kənddə zikəsətdə 10 minə, 15 minə də bax, belə bir balaca bir daxma ev satan yoxdur. Elə yox, elə bir daşdan bir otaq olsun, amma ev olsun, kürsülü bir ev, balaca olsun həyatı, bir 10 minə, 15 minə. Var, belə deyib, var, boşdur. Bilmirəm, amma səfər səfər. Mənə həyat heç, həmişə ağladı, heç güldüm. Balların ikisi də xəstə, biri belə gözdən əriyə, gözünün biri görür, biri də onkoloji ağır xəstə. Allah.
danışansan, oğul boynun tükür, çarəsiz durumda, ana çarəsiz durumda. Evdə onkoloji xəstə olmaq, ximiya köçürmək nə deməkdir? Bunu biz başımıza gəlib görürük də, şöhrədə nələr əziyyət çəkirik. Ələxusda bu şəraitdə, bu vəziyyətdə, valla deyirəm. 10 gündən sonra hava isinən kimi burada olmayan ilan, olmayan burada həşərat olmuydu. Bir ev ki, bir evə ki, ayaqqabı ilə girilir. Allahım, bir palazımız da yoxdur ki, bunu... Palazı hələ qoyarsan, hep palazı hələ. Qoyarsan, çıxardı, onu qoyarsan, yoxdur valla. Nətər qızdırırsınız, belə dəhşətli dərəcədə, buranı nətər qızdırırsınız? Bilmir səni nə ağlasa, nə qalar biləsən. Mən bayın gözlərini Allah. Belə ki, ölüm əyaqlarının altında. Allah özü köməyən olur. Sən həmişə hamıya kömək eləmsən. Və o uşağım ən ağır xəstədir. Onunla dedim, dedi ki, yox, yana, mən gedirəm. Gedib sat soğan qurmağa, yükə. Deməli, bu qışı burada qalmışsınız. Maraqlı qurun. Qışı burada qalmışsınız. Ay, nə bilirəm, biz burada Anqolallaha, İraq insanlıqda iti bağlasan, heyvan burada dayanır. Bir heyvan dayanmaz idi burada, sözün düzgün. Bu boşda qapı arasında, bax, çəkirir, sən Allah oranı çək. Bu nədir, nə dərddir, nə bəla. Xala dinli, malı dinli, heç nəyəm. Heç nəyəm də yoxdur. Çörək qazanındı. Yaşardığımız yaşa başlıyor. Şimdi bilirsiniz, neş neşten var? Niye ya? Yağın, bək qəndin, mis oğun, nə anı qıb tutar? Valla yoxumdur, misal. Açsız qalırsız bir evin altında. Quru çayında yoxdur. Xeyr deyil, dibində bir damcı var. O, demirəm, Allah kimi xəstədir. O, bursa da bir mişey gedir, deyil, onun dibində bir damcı, deyil, bilirsiniz. Bir damca. Bu nədir bu? Kupalar, sər yapacaq Allah, bunlar bunlar kanisterlərdi, nə bilim oradan. Bunlar yığılmış bura. Baxsa 100 manat borcum var, andırsın Allah'a. Pardon geldi, çıxdılar. Bunlar nədir bu? Palı, paltar, ne palı? Palı, palı, əynimizin paltarıdı, basın yığmışam bura. İşte vallahi ne bileyim, sanki sadece olarak felakettir. Anında olsun Allah, biz bir büyük bir felakettir. Büyük bir felakettir. Elşen ne deysin, Elşen ne karar versin biz. İzlediğimiz şöyle. Yazın da, yazın göre ne var boğular. Hay bebe, vallahi. Dertiniz ağırdı. Evinizdən xəstəniz. Həmi yoldaşın belə, özün belə, şərait yox, torpaq adınıza deyil. Mən yaydan yəyəşdim. Dəyişətdir. İşim yoxdur indi. Yaydan ürəyim ağrıdı. Çaş deyik bu videonu çəkməzdim. Hiç sonra gəlməzdim. Sizə qurban. Şamaxılı turağını vəsaitindən 50 manatlıq ərzaqdır. Zabit qardaşın pulu ilə ətdi. Çörək yetkisini də getdi. Bura üçün gətdi, dördün gətdi, altısın gətdi. Çörəyə çox elə. Mən bacım canına durdum. Bir dənə alağa gedirəm, ari yedim. Eh, bu da torpaq. Böyükkənin kolu. O yüzdən böyükkən, bu yüzdən böyükkən. Dəyişət, dəyişət, faciət. Dəyişət. Ora çıxış var, ora yola çıxış. Yox, yox. Yox, deyə Allah Allah, hər tərəfdən elə bir kərəmət basır, hər tərəfdən bir terapiya yoxdur. Belə də mənim də qüvvəm yoxdur. Terapiya yoxdur.
Açıq qüvvəm də yoxdur ki, bir əkin əkəyəm, bir piçin yoxdur. Heç nə yoxdur, heç. Xəstə daşıyıram, ancaq canınıza sağlam. Mən Bakıya xəstə Allah daşıyıram. Allah uzaq olar. Allah heç kimə göstərməsin. Xərçə xəstəlik deyil, belə xəstəlikdir. Allah heç kimə göstərməsin. Heç kimə göstərməsin. Heç kimə göstərməsin. Nə də qavım, tüyğumu düzəmi satıb uşağım həkim aparmışam ki, ölməsin. And olsun Allah. Vay, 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 vay. O da Allah əpəna. 6 dənə ximiyə ilə belə deyir, yandırız və şuadır. 6 dənə şuadır. Əsr fəlakətdir. Fəlakətdir. 21-ci əsrdə. Dəhşətin dəhşətdir. Dəhşətin dəhşətdir. Rəsmiyyə bir neçə şəraiti bundan yaxşı idi. Hə, yox, rəsmiyyə. Rəsmiyyədlə, maşallah, hamı sap-sağlam. Hamı sap-sağlam. Bir evdə 2 dənə xəstə olmaq nə demək? 3 xəstə var, ey. 3 xəstə, 4 xəstə. Elə valla ya əri də xəstədir, yazıq özü də, uşaqlar da. Özümə pisə deyəğimda belə yara var. Bax, belə keçən ralığa getdim, gücdən əmələ gəldim. Bir bax, dənə qoxum əqrəbə. Xeyr, xeyr. Bir adım gəldi. İstəm yolda verib faydalı. Dənə yalvaraq Allah o birilərini açdığı qapını bu aliyyə daşısın. Ya Rəbbim, yalvarırım sənə, qurban olum. Heç kimi çarəsiz vəziyyətdə qoyma. Allah, heç kimi bu vəziyyətə salma. Allah. Əziyyət çəkirəmsən, fayda. Qurban olum ay Allah, nə olar? Ya Rəbbim, nə olar? Bu aliyyə öz dərgahından ruzi ayır, pay ayır. Allah, ürək ağrısıdır. Baxmaq da olmur, danışmaq da olmur. İzləmək də olmaz, ya Rəsulallah. Özün öz dərgahından ailə üçün. Dedim ki, balaca oğluma, yazı bu danası ölmüş, deyir, gedir, pəhləliyə gedir. Dedim, getmə, qaqa. Dedi ki, yox ana, nətər getməyir. O xəstəliyindən gəlir görür. 5-10 manat o da. Sakitin evi kimi bir dənə ev, bir kutuna bir otaq düşmək var. Vallahi billahi, 15.000 manatla. Allahın qızıllı Quranı. Ölüm sənin ayağının altında. Bir maşın daşı alıb, 900 manata bir maşın daşı alıb. Quran haqqı deyilmək olar, Allah haqqı olar, 15.000 manatdan bu ailənin həyatını dəyişməyir. Qismən, indi xəstəliyini sağaqla bilməz etdə, heç olmasa bir şəraitlərin, 4 dəfərin şəraitinə. Belə yaşayış, belə dünya olar. Burada qaşqınlar var, yeri gəlsə, laf gələ də bilər, danışa da. Dünya, ədalətən buyurmuş. 7 dənə ilanı keçənir bu vaxtı, balalı çərə töküldü, çərdə öldürdük. Millimetrin altında yatır, and olsun Allaha, yorğanın döşəyən arasında yatır. Köməyim də yoxdur, esərdən. Allah sənin köməyin olsun, hamıya kömək eləmsən, əl atmışsan. Allah fəryadan açıqsın, boğuşdu yəsi ki, balanı saxlasın. Maa yardım eləyənlərin də, sənin də, Allah canınıza deyə, uruzunuz bol olsun. Allah ömrün uzun eləsin. Səhməyəm Allah haqqı, qazım yıxışı, vandı olsun Allaha. Bax, neçə dəfə oğlan var burada, deyib demişəm, yoxumdur. Onu verə bilmirəm, vandı olsun Allaha. Yaxşı bir qadan alam, qaldıqsa bir şey. Həqiqətən pis olam, dəhşət dərəcədə gəlmə. Allah sənə pis eləməsin. Görək bu tamaşaçılarımız, bu yaxşı insanlarımız, bu çəkilişə baxan oğlanlarımız, qardaşlarımız, bacılarımız nə deyir? Sizin haqqınızda nə düşünürlər? Nə fikirə gəlirlər, əzizlərim? Bir fikirə gəlin, bu ailəyə nəsə eləmək vacibin vacibidir, amma nəsə düşünəyin də, xayiş edirəm. Nəsə bir qərara gələyin. Niyəyin, niyə qoyalım ki, bu vəziyyətdə qalsın? Allah haqqım, sən mənim uşağım həkimə yetməlidir. Bakının xəstəli, oradan həkim zəhvur, pulum yoxdur, çaparım. And olsun Allaha. Nə qədər pul qalır? Valla, mənim 300-400 manat belə. 400 manat? Bəli, həkimə gedirəm, gəlirəm. Onun baxışları keçir, aparatlardan keçir, xəstəli. Bu 400 manat lazımdır uşağın yan xəstəliyə. Bəli, bəli. Allah sən özün kürmək ol, ya Resulallah. Özün kürmək ol, ayəmdir. Aləmlərin Rəbbi sən özün bu aliyyə bir qapı aç. Ya Resulallah, yalvarım sənə, oruçluğum. Gülümdə. Nə dərsdir, nə dərsdir. 400 manat. Oğlumun
Ölmüş yazın 24 yaşı var. Gözünün birinin heç işığı yox. Bir dənə işığından hərrəm. Allah da verən dərddir. Deyə Allah, İraq qulağı, İraq buna baxan insanlardan. Allah dərddir, mahir tərəfli verib, geçək. Ər birə, alkaş. Bağlar da xəstə. Ay, dədə. Allah ağır getməsin. Belə elə öz talihimə pis olmam. Deyirəm, Allah belə talihin yenilmiş kimi yazıb. Deyirlər, şükür olma, demə, iki oğlum var. Deyirəm, Allah verib iki oğlu demirəm. Amma ikisində xəstə verir. Şükür deyirəm. Allah əfəni, öbür oğlu, mən amma demirəm. Bunun gözünü öbürsü ilə qala, məlum deyir ki, belə ən ağır xəstədir. Onunla bax, səhər-səhərəm dursun, Allaha getdik ki. Mən razı olmuram, ona gediş deməyənə ki, xəstə uşaqdan. Özü cavan oğlan, 21 yaşının içində, onun nə yaşı var ki? Bundan ücret alınmaz, deyirəm. Ay, dədələ, nə var? Birdən həmən həm xəstə uşaq, and olsun, bu oruçluğa. Atamın anamı görək ki, deyir ki, ölmək istəyirəm. Deyirəm, niyə deyir ana? Bu yaşı açdı, deyir. Niyə yatmağa yer tapdırıq, oturmağa yer tapdırıq. Niyə işə gedir? Yazı iş yox. Birazdan pamuk vaxtı deyir, buralarda sahə yeri var. Deyir, məhləmiz deyir. Burada yeviş deyirik. Bunun iş yoxdur. Dərdinə qurban olur, yaralı ürəyinə qurban olur. Mən öldüm Allah'a. Özümü çox pis hiss edirəm. Bizi bağışla, biz gedək. Qurban olun, bağışla. 400-500 manatda nəticə kömək eləyəcəm. Kömək eləyəcəm, heç olmasa balavın. Həkimin apar.